Herkesten xahiş edirəm. Baxıb keçin, xahiş edirəm. Ne olar, yardım edin, kömək edin mənim uşaqlarıma. Kanalımıza müraciət edən yardıma ehtiyacı olan Sabunçu rayon sakini Xəyalə Nağıyeva bildirir ki, ailəsi ilə birlikdə çətin vəziyyətdə yaşayır. Əlavə edir ki, pandemiya ilə əlaqədar heç bir yerdən gəliri olmadığından övladlarını dolandırmaqda çətinlik çəkir. Xanım qeyd edir ki, övladının beyindaxili təzyiqi və gözlərində çəpliyi var. Yaşadığım yerdən baxdı, psixində qalıram. Çörek almağa belə 10 dəqiqə pulumuz yoxdur ki, gələk çörek Konuşurlar yemək gətirir uşağına. Xahiş edirəm hər kəsdən, mənə kömək olun. Mən dəstək olun, xalqımdan xahiş edirəm, imkanlı şəxslərdən xahiş edirəm. Mənim uşağıma baxın, beyin daxil təzyiqi var, gözlərində çəkilik var. Ayaqlarında vitamin çatışmamazlığından dabanlar çatı-çatı, pis gündədir. Yəni yaşadığım yerdə pis gündə yenə də. Vətəndaş kanalımız vasitəsilə imkanlı şəxslərə müraciət edir. O, övladlarını dolandırmaq üçün ona yardım edilməsini xahiş edir. Hər kəsdən xahiş edirəm, baxıb keçin, xahiş edirəm, nə olar, yardım edin, kömək edin mənim uşaqlarıma.